2013-cü ildə mənim atam Şahsmalı Xətai Partiyasının sədridir və ədalətli Babək bəy. Milli Azadlıq Hərəkatının öncülərindəndir. 2013-cü ildə Eldar Mahmudovun sifarişi nəticəsində və digər hələ bizə məlum olmayan kəslərin tərəfindən mənim atamın sifarişi təşkil olunmuşdur və mənim atam 2013-cü ildə, yəni bu geniş mediada yayılmışdır ki, günün orta çağında, deməli o vaxtı 2013-cü ildə rəhbərliyi olan baş təşəkkür cinayətkarlığının idarəsində işləyən kəslər tərəfindən, polis işlərinin tərəfindən mənim atam uğranmışdır Gənclər Tamaşası Teatrın düz kameranın qarşısında və həmin polis idarəsində işgəncələrə məruz qalmışdır. Və 29 may 2013-cü ildən qeyri-qanuni həbsindən sonra, deməli, ayın 3-ündə səhv salmıramsa Bakı təcrid xanasına köçürülmüşdür. Və orada mən, deməli, qaynar xəttdə bizdə evdən müraciət edəndən sonra hüquq mühafizə orqanına etalon olmuş Cənab Nazir Fikrət Məmmədov Allah onun balasını saxlasa, mən həmişə bunu vurğulayıram və vurğulayacağam. Çünki onun obyektiv və düzgünlük fəaliyyəti nəticəsində mənim atamın işgəncə faktı təsdiq olunmuşdur və sizə təqdim etdiyim sənədlərdə də özünüzdə görəcəksiniz ki, bəksi mövcuddur. Yəni ki, amma ondan qabaq öncə, ilk günlərdən mən atam çox gözəl tanıdığı, indi olmasın, Elşin Beybutlu, bu hüquq müdafiə işgəncələrə qarşı komitetin sədri idi. Ona müraciət eləmişdik qonşularımızla bir yerdə, ərzə formasında ki, mənim atamı belənişdən bir uğramışlar və işgəncələrə məruz qalıb. Elçin Beybutlu bütün faktları saxtalaşdırmışdı və o faktı gizlətmişdi. Çünki dərisində hamı məlumdur ki, Elçin Beybutlu Eldar Mahmudovun agenti, yəni BET ləqəbli agent Eldar Mahmudovun bütün Avropa, bütün Azərbaycan oxuyubdur, hələ məlumdur. Mənim atamın işgəncələrini, işgəncəsini və digər adamların, millərlə olan adamların Elçin Beybutlu işgəncələrə deməli, üstündə pul qazanıb, mülkiyyət edib, əldə edib və indi də işdiyimə görə, bildiyimə görə onun ailəsi, yaxınları tərəfindən deməli, bu komitetə davam eləmək istəyirlər. Və bir sual çıxır burada ki, bu necə ola biləcək bir şeydir? Bu, yəni ki, bu mümkün deyil. Ümumiyyətlə, bunun ailəsi cinayətə cəlb olunmalıdır. Çünki Elçin Beybutov elə o vaxtlardan yoldaşı bildiyimə görə yoldaşı ilə və digər ailə üzvləri ilə bu iş komitetdə fəaliyyət göstərirdi. Və Elçin Beybutovun sonra digər qohumları indi bu komitetə yiyələnib və yeni bir fəaliyyət göstərmək istəyirdi. Belə bir sual çıxır ki, kimdə bir qarant var ki, yeni kollektiv, Elçin Beybutovun yaxınları olan insanlar yeni bir insanların qurbanın üstündə, işgəncənin üstündə yenə də pul qazanmayacaqlar. Yəni ki, bu hamıya məlumdur ki, bu mümkün olan şeydir, bu olmaz. Buna son qoymaq lazımdır və bütün media tərəfindən işıqlandırılmalıdır. Siz bildirdiniz ki, mən atamın həbsi ilə əlaqədə Elçin Beybutova müraciət elədim. Atanız sonradan bildirdimi ki, Elçin Beybutova onunla görüşüb, yoxsa görüşmüyü? Yəni, və yaxud onunla işgəncələrlə bağlı Elçin Beybutova məlumat verib, yoxsa verməyib? Xeyr, mənim atamın işi başı bu görüşməyib, heç yanına da gelməyib. Heç bir nə zəng eləyib, nə dəyib, nə iş var. Heç bir qorulub, belə ilk günlərdən və sonradan. Aha. Və siz bildirsiniz ki, hal-hazırda Elçin Beybutovun ailə üzvləri, xanımı və digər də ailə üzvləri yenidən komitədə fəaliyyət göstərib, yenidən hərəkətə keçiblər. Yəni siz düşünürsünüz ki, onların növbət dəfə Elçin Beybutov kimi davam elətdirəcəklər fəaliyyətlərin və yenidən işgəncə faktları gizlədiləcək. Yəni siz bu cürə mi düşünürsünüz? Bəli, mən bu cürə düşünürəm və mediadan izləyirəm, sosial şəbəkələrdən də izləyirəm ki, bunlar deməli, dartışmalar baş verir. Düzdür, sağlam rəqabət mən alqışlayan adamım, sağlam rəqabəti, amma
bir cinayətkar gedirsə, digər cinayətkarlar gəlirsə, bu mümkün olan şey deyil. Hər kəs cəzasını almalıdır və qanun qarşısında cavab verməlidir. Bəs sonradan atanız azadlığa çıxandan sonra Yelçin Behbudova bu barədə narazılıq bildirdinizmi? Mən 2013-cü ildə, yəni ki, yəni çox insanlar bilirlər ki, o vaxtda danışmışam, bildirmişəm ki, Pentasaya xidmətinin rəisi o vaxtda olmuş Mədət müəllim, deməli, Fikrət müəllimin, Cənab Nazir Ədliyyə Nazirinin tapşırığı ilə kontrolu götürmüşdü atamın işi, Pentasaya xidmətindən və Ədliyyə Nazirinin müalicə məsələsində mənim atam əziyyət çəkirdi. O əziyyətdən, deməli, mənim atam tam sağlam olan insan əlillə dönmüşdür. Yəni, onun haqqında da kağızlar vermişəm sizə və özünüz görəcəksiniz, onun haqqını tapacaqsınız. Və ən faciəsi odur ki, bu atam əgər işgəncə faktı vaxtında Elçin Beybutov əşkər edilsəydi, mənim atam iş həbs olunmazdı. Həbsdən azad olunardı və mənim qardaşım, rəhmətli qardaşım indi o dünyasını dəyişdirməz, bizim yanımızda olardı.